Bu dəqiqələrdə Xan kəndində güclü partlayış səsləri eşidilməkdədir. Məlumatı Ermənistan sosial şəbəkə iştirakçıları yayıb. Erməni sosial şəbəkə iştirakçıları partlayışların baş verdiyi ərazidən video və fotolar da paylaşır. Ermənistan Telegram kanallarında partlayışla bağlı müxtəlif fikirlər səsləndirilməkdədir. İşğalçı ölkənin Telegram kanallarının bir qismi bildirir ki, partlayışa səbəb ya Rusiya sülh məramlılarına aid hansısa texnikanın minaya düşməsi ya da Azərbaycanın həmləsi ola bilər. Digər ehtimal isə son müharibə zamanı əraziyə düşmüş, amma partlamamış hansısa raket başlığının partlamasıdır. Hazırda partlayışla bağlı rəsmi Bakı hələ ki münasibət açıqlamayıb.